Bismillahirrahmanirrahim. Mən Azərbaycan xalqına bir təbric və bir təsliyyətim var. Təbric azad edilmiş torpaqlar münasibətilə mən Azərbaycan xalqını təbric edirəm və Allahdan istəyirəm inşallah Allah bu xalqa izzət versin və o torpaqlara bərəkət versin. Və təsliyyət şəhidlərin ailələri üçün Allahdan səbr, əcr diləyirəm və Azərbaycan xalqına başsağlığı verirəm. Əlbəttə, İran və İran xalqı həmişə vurğuluyub ki, Qarabağ Azərbaycanınkıdır və İran həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və mən bir daha ali dini rəhbərin nümayəndəsi kimin bu mətləbə təkid edirəm və o qüvvələr ki, orada işgal eləyiblər Qarabağ torpağın, onları mütəcaviz və təcavüzkar tanıyırıq və həmişə təcavüz məhkumdir və bir daha mən onları məhkum edirəm və o insanlar ki, bu hadisədə və bu müharibədə canların əlindən verirlər, Qarabağı azad etməyə görə özlərin təhlükəyə atırlar və dünyaların dəyişirlər, onlar şərən və hökmən şəhiddirlər, Allah onların hamısına rəhmət eləsin, Allah bizi onlardan ayırmasın və onları da İmam Hüseyn əleyhissəlamdan ayırmasın. Mən bir daha təkid edirəm, İran və İran xalqı həmişə Azərbaycanın yanında olub, müharibənin əvvəlindən və yenə də nə qədər lazım olsa və necə lazım olsa yenə də Azərbaycanın yanındadır və Allahdan istəyirəm inşallah bu xalqa izzət versin və mücahidlər torpağı müdafiə edirlər, Allah onları səlamət eləsin və Allahdan istəyirəm inşallah onlar uğurla və şad xəbərlərlə inşallah gələlər və ölkədə şanlıq mərasimi təşkil eləyələr və Allah dünyanın hər yerində həq cəbhəsin, batil cəbhələrinə qalib eləsin, inşallah. Sözün canı budur ki, mən ərz elədim. Bundan artıq olan söz-söhbətlər hamısı şayiədir və onlar artıq sözdür, aralıq sözüdür və düşmən sözüdür. Allah canınızı sağ eləsin və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.